Bizim beynəlxalq nüfuzumuz gündən günə artır və dekabr ayında dünyanın ən böyük beynəlxalq konferansının Azərbaycanda keçirilməsi haqqında bütün dünya ölkələri yekdil qərar vermişlər, qəbul etmişlər. COP29 gələn il Azərbaycanda keçiriləcək. Bu bizə dünya ictimaiyyəti tərəfindən göstərilən böyük hörmət və rəğbətdir. Və eyni zamanda bizim yaşıl enerjiyə keçidimizə olan böyük qiymətdir. Yaşıl enerji keçidi bizim prioritet məsələmizdir və bu il Azərbaycanda bölgənin ən böyük bərpa olunan elektrik stansiyası istifadəyə verilmişdir. 230 megavat gücündə günəş elektrik stansiyası artıq bizim enerji sistemimizə tam inteqrasiya edilmişdir. İmzalanmış kontraktlar və anlaşma memorandumları əsasında yaxın bir neçə il ərzində Azərbaycanda 10 min megavat bərpa olunan enerji növləri, enerji mənbələri yaradılacaq və bu sahədə də Azərbaycan dünyada liderlər sırasında olacaqdır. Və əlbəttə ki, COP29 iqlim dəyişikliyinə həsr edilmiş bu beynəlxalq konfransın bir daha Azərbaycanda keçirilməsi, bir daha bu sahədə bizim uğurlarımızı əyani şəkildə göstərir.